Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yaza. Qüds bəyannaməsi bütün İslam aləmi üçün təhlükədir. İran Xarici İşlər Nazirliyi Qüds bəyannaməsi yaxın şərq üçün təhlükədir. Yeni Sabaha az istinaya istinadla xəbər verir ki, bunu İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Nasir Kənani bildirib. ABŞ Prezidenti Joe Biden ve İsrail'in Başnaziri Yair Lapid'in birgə beyanatı Birleşmiş Ştatların İsrail'in təhlükəsizliyini ve hərbi üstünlüyünü koruyup saxlamaqda sarsılmaz ve qətiyyətli öhdəliyini vurguluyor. Hədəf təkcə İran değil, həm də İsrail'in üstünlüyünü her zaman tanımalı olan Ərəb ve İslam ölkələridir deyə Kənani vurguluyor. Onun sözlərinə görə region üçün əsas təhlükə mənbəyi kifayət qədər aydındır. Nə qədər ki, İsrail hökuməti Amerika prezidentlərinin səfərinin ilk dayanacağıdır və birinci məqsəd öz təhlükəsizliyini və hərbi üstünlüyünü qorumaqdır. Region xalqları və ölkələri sülh, sabitlik və əminamanlığa nail ola bilməyəcək. İyulun 14-də Yair Lapid və Joe Biden Qüdsdə strateji tərəfdaşlıq haqqında bəyannamə imzalayıblar. Ağacanı, Qarabağ erməniləri buna hazır olsun. Azərbaycanla Ermənistan arasında sülh məsələlərində hazırki çıxılmaz vəziyyət Ermənistan tərəfindən yaradılıb. Axar Az xəbər verir ki, bu fikirləri Qarabağ Erməniləri Hərəkatının rəhbəri Artur Ağacanov bölüşüb. Gəlin dürüst olaq, hazırki çıxılmaz vəziyyət məhz Ermənistan tərəfindən yaradılıb. İrəvan hazırda ATƏT-in Minsk qrupunu canlandırmağa çalışır. Erməni siyasətçilərinin məntiqi haradadır? İndiki vəziyyətdə Fransa və ABŞ nümayəndələrini Rusiya nümayəndəsi ilə bir yerdə necə təsəvvür etmək olar? İrəvan üçün çıxış yolu yalnız bir dənədir, həm də bu düzgün və real çıxış yoludur. Bu Bakı ilə danışıqları uzatmamaq, həmçinin Azərbaycanla mehriban qonşuluq münasibətləri yaratmaqdır, deyə o bildirib. Ağacanov əlavə edib ki, Qarabağ erməniləri Azərbaycan cəmiyyətinə inteqrasiyaya hazırlaşmalıdırlar. Qarabağ ermənilərinə gəlincə, onlar başa düşməlidirlər ki, Azərbaycan cəmiyyətinə inteqrasiya tədricən gedəcək. Onlar bu prosesə hazırlaşmalı, 30 ildən artıq müddətdə onları yaxşı heç nə gətirməyən, həmçinin onları normal gələcəyini şübhə altına alan separatizmdən imtina etməlidirlər. İnteqrasiya ilk növbədə ermənilərin özlərinə fayda verəcək. Laçın yolu işləyəcək, Naxçıvan yolu isə. Prezidentdən Ermənistana mesaj. İkinci mənfi məqam ondan ibarətdir ki, yenə də həmin 10 noyabr bəyannaməsində Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında irtibat qurulmalı idi və Ermənistan buna boyun əymişdi, bu öhdəliyi öz üzərinə götürmüşdü. Ancaq bugünə qədər bizə bu imkan verilmədi. Sferaz xəbər verir ki, buna Prezident İlham Əliyev bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədəki çıxışında deyib. Laçın yola çıxdı və 10 noyabr bəyannaməsində biz öhdəlik götürmüşdük ki, Laçın yolu işləyəcək və Azərbaycan o yolun təhlükəsizliyinə zəmanət verir. Biz bunu öhdəlik kimi götürmüşük və buna əməl edirik. Amma Azərbaycanın əsas hissəsindən Naxçıvana getmək üçün bizim imkanımız yoxdur. Nəinki imkanımız yoxdur, biz görmürük ki, Ermənistan ərazisində bu istiqamətdə hansı işlər görülsün deyə dövlət başçısı bildirib. İrəvandan Rusiyaya sürpriz, Berns Paşinyanlar. ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Berensin Ermənistana səfəri və Başnazir Nikol Paşinyanla görüşü sıradan hadisə deyil. Axar Az xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu qeyd edib. ABŞ-ın baş kəşfiyyatçısının Ermənistana səfəri ən çox Kremli düşündürüb. Rusiyanın baş düşməninin əsas adamlarından biri uzaq Ermənistanla nəyi müzakirə etmək üçün minlərlə kilometr məsafə qət edib. Rəsmi xəbərlərdə tərəflərin beynəlxalq və regional təhlükəsizliyi ilə bağlı məsələləri və terrorla mübarizəni müzakirə etdiyi bildirilib. Paşinyan və Berns Cənubi Qafqazda baş verən proseslərə dair də fikir mübadiləsi aparıblar. Əgər Ulyan Berns Tiflisə və Bakıya səfər etmədən yalnız İrəvana gəlişi ilə kifayətlənib Vaşinqtona geri qayıtsa, sualların sayı çoxalacaq. Qeyd edək ki, Berensin ötən gün səhər saatlarında İrəvana gəldiyini Rusiyanın Sputnik agentliyinin Ermənistan bölməsi öz mənbələrinə istinadlı yaymışdı. Ermənistan hökuməti və ABŞ səfirliyinin səfərlə bağlı heç bir açıqlama verməməsinə də diqqət çəkilmişdi. Yalnız axşam saatlarında Ermənistan hökuməti Berensin Nikola Paşinyan və Ermənistan tişkatibi Armen Qriqoryanla görüşdüyünü təsdiqlədi. Zəngəzur üçün status tələb edə bilərik dövlət başçısı. Qarabağ münaqişəsi həll olunub, Qarabağ mövzusu bağlanıb. Konkret Az xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədəki çıxışında deyib. Dövlət başçısı bildirib, son vaxtlar Ermənistan rəhbəri yenə də hansısa status haqqında danışmağa başlayıb. Halbuki müharibəyə son qoyulanda Ermənistan kapitulyasiya aktına məcburən imza atanda bizim Azərbaycan, Rusiya, Ermənistanın rəhbərləri arasında şifahi razılaşma olmuşdur ki, status məsələsinə toxunulmur. Ermənistan müəyyən müddət buna əməl edirdi. Ancaq son zamanlar artıq bu adi hala çevrilib.
Gah onların baş naziri, gah xarici işlər naziri Qarabağın statusundan danışırlar. Status hara gedib və statusla nə olub mən müharibədən sonra demişəm təkrarlamaq istəmirəm. Əgər Ermənistanda bunu kimsə unudubsa təkrarlaya bilərəm. Amma hesab edirəm ki, hələlik buna ehtiyac yoxdur. Ona görə status haqqında danışmaq Ermənistan üçün hesab edirəm ki, çox təhlükəli məsələdir. Çünki biz də status haqqında danışa bilərik, Zəngəzur üçün status tələb edə bilərik. O Zəngəzur ki, 1920-ci ilin noyabrında bizdən qoparıldı. Biz ki, danışmırıq, amma danışa bilərik, baxaq görək nəticəsi nə olacaq. Buna oxşar mənfi məqamlar çoxdur. Yenə də ölmüş Minsk qrupunu diriltmək cəhdləri var. İndi Minsk qrupu faktiki olaraq səhnədən gedib. Biz bu prosesin iştirakçısı olan ölkə deyirik ki, Minsk qrupuna ehtiyac yoxdur. 28 il heç bir nəticə hasil etməyən qrupa ehtiyac yoxdur. Bunu biz deyirik. Minsk qrupu həmsədrləri arasında yumuşaq desək, soyuq müharibə gedir. Faktiki olaraq özləri etiraf edirlər ki, Minsk qrupu qeyri-funksionaldır. Rusiya tərəfi deyir ki, Minsk qrupu artıq fəaliyyətsizdir və digər həmsədrlər bu instituta son qoyub. Ermənistan tərəfi yenə də hər dəqiqə başı Minsk qrupu belə gəldi, Minsk qrupu belə getdi deyir. Bu nə deməkdir? Sadəcə olaraq biz yenə də bunun arxasında ölkəmizə qarşı ərazi iddiası görürük. Bir tərəfdən Ermənistan bizim 5 prinsipimizi qəbul edir, bunu etiraf edir, onların arasında ölkələrin ərazi bütövlüyünün qarşılıqlı tanınması, bir-birinə qarşı ərazi iddialarının əl çəkilməsi və digər müddəalar var. Digər tərəfdən Minsk qrupu elə bil nə iləsə məşğul olmalıdır. Onda sual olunur, nə ilə məşğul olmalıdır? Qarabağ münaqişəsi həll olunub, Qarabağ mövzusu bağlanıb. Qarabağ Azərbaycandır. Bunu mən demişəm və haqlı olaraq demişəm, indi bunu hamı deyir. O cümlədən Ermənistan deyir öz xoşu ilə yox məcburən. Bu məsələ ilə bağlı müzakirə apardığımız bütün ölkələr təşkilatlar deyir. Ara Vardanyan, Qarabağ probleminin həlli Rusiya üçün ciddi siyasi itkidir. Ermənistan gec və ya tez Suriyaya çevriləcək. Bu ssenarilərdən biridir. Alt az xəbər verir ki, bu sözlər politoloq Ara Vardanyana məxsusdur. Onun sözlərinə görə Rusiya öz maraqlarına əsaslanaraq Qarabağın statusu məsələsini uzun müddət rəfdə saxlayacaq. Qarabağ məsələsinin həlli Rusiya üçün ciddi siyasi itkidir. Lakin problem Qarabağdan qurtulmaq istəyən Ermənistan hakimiyyətidir. Biz oyanıb Ermənistanın baş nazirinin Əliyevlə sülh sazişi imzaladığını eşitmək təhlükəsi var. Ona görə də Qarabağa hələlik Azərbaycanın tərkibində deyil. Vardanyan iddia edib ki, əgər Ermənistan müxalifəti kütləvi aksiyalara başlamasaydı, Nikol Paşinyan Azərbaycanla sülh sazişi imzalayacaqdır. Həmin sənəd hazır idi. Lakin müxalifətin etirazlara başlaması prosesi təxirə saldı, erməni politoloq Rusiyanın Ermənistanda yeni hərbi baza tikməsi barədə də danışıb. O deyib ki, son zamanlar Ermənistanda xeyli sayda Azərbaycan və Türkiyə kəşfiyyatına işləyən cəsurlar aşkarlanıb. Onların bir qismi qaçıb, bir qismi isə saxlanılıb. Əgər Azərbaycan və Türkiyə sülh istəyirlərsə, niyə Ermənistana öz cəsurlarını göndərirlər? Rusiya bunları görür. Ona görə də qabaqlayıcı addımlar atır. Həmin addımlardan biri də Ermənistan ərazisində yeni hərbi baza inşa etmək və hərbi mövcudluğunu yeniləməkdir.